Milli Mətbuat Günü ərəfəsində yerli və xarici media nümayəndələrinin neft daşlarına səfəri təşkil olunub. Səfərdə həmçinin vətən müharibəsi qaziləri və veteran neftçilər iştirak edirlər. Daha ətraflı hazırda bizimlə birbaşa bağlantı olan əməkdaşımız Röya Qarabağlı məlumat verəcək. Röya, salam, hər vaxtın xeyir, buyur, sözü sənə ötürürük. Salam, hər vaxtınız xeyir olsun Tural. Bəli, biz sahildən düz 110 kilometr yol qət edərək hazırda neft daşlarındayıq. Bəli, o neft daşları ki, insan əməyinin ən gözəl, ən mükəmməl nümunəsidir desək, bəlkə də yanılmarıq. Ona görə ki, arxada da gördüyünüz bu yaşayış massivi, yaşayış binaları məhz insan əməyinin, insan əziyyətinin nəticəsidir. Çünki bunlar estakada üzərində yaradılıb. Hansı ki, operatorumdan da xahiş eləyim, burada ilk neft quyusu fontan vurduqdan sonra burada işləyənlər üçün yaşayış şəraiti yaradılmalı idi. Eyni zamanda da bu quyunun fontan vurması Azərbaycanda ilk dəfə sənaye üsuluyla neftin hasilatına çıxarılmasına başlanılması demək idi. Burada işləyənlərin, burada fəaliyyət göstərənlərin yaşayış şəraitinin təmin olması məqsədi ilə ilk dəfə bura 7 istifadədən çıxmış gəmi gətirilib və onlar bu şəraitdə işləyiblər. Hazırda isə həmin ərazidə gözəl bir yaşayış kompleksi salınıb. Belə bu yaşayış kompleksi ilə də biz Milli Mətbuatın 147 illiyi münasibəti ilə dəvət olunmuşuq. Bəli, media nümayəndələri hazırda neft daşlarındadır. Biz ilk olaraq neft daşlarına gəldikdə burada şəhid olan 1-ci Qarabağ müharibəsində şəhid olan neftçilərimizin abidəsini ziyarət etdik. Eyni zamanda buranı ilk dəfə quyu qazılarkən təhlükə baxımından həyatını itirən neftçilərimizin şərəfinə ucaldılan abidəni ziyarət etdi. Eyni zamanda burada media nümayəndələri üçün ətraflı məlumat verildi. Bəli, Medianın İnkişaf Agentliyi və Neft Şirkətinin təşkilatçılığı ilə hazırda neft daşlarını qarış-qarış gəzməyi və öyrənməyə, kəşf etməyə çalışırıq. Təbii ki, burada əldə etdiyimiz materialları sujet halında sizə təqdim etməyə çalışacağıq. Dənizin ortasında yaradılan, ölkəmizin yaratdığı bu şəraiti barədə reportaj halında 20 efrimizdə verməyə çalışacağıq. Bizi izləməyi unutmayın. 20 efrində görüşərik. Buyurun, bizdən bu qədər. Təşəkkürlər, Röya. Minnətdarıq məlumatlar üçün. İzləyicilərimiz üçün də xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Röya Qarabağlı idi.